Göygöl rayonu ərazisində fəaliyyət göstərən metroloji Doppler radiolokatorundan alınmış bir başa radar təsvirlərinə əsasən 18 avqust saat 14 radələrində Respublikanın qərb ərazilərində bulud sistemi izlənilmir və yağmursuz hava şəraiti qeydə alınır. Külək təsvirlərinə əsasən isə qərb ərazilərində mülayim, cənub-şərq, şərq küləkləri qeydə alınır. Proqnostik radar təsvirlərinə əsasən, yaxın 2 saat ərzində qeyd olunan ərazilərin hava şəraitində əhəmiyyətli dəyişiklik gözlənilmir.